Herkese salam, kanalıma hoş geldiniz. Xalq artisti Gülyaz Məmmədovanın oğlu anasını doğum günü münasibətilə belə təbrik edib. Sözü gedən video görüntünü təqdim edirəm. Buyurun, izləyin, kanalımı izləmədə qalın və biz də kanalımız adından xalq artistini doğum günü münasibətilə təbrik edirik. Gülyaz xanım, mən çox var olun, inşallah. Doğum günü davam edir, kamilə. Bugün efirə gəlmədi, amma günahlarını yiyor. Bugün də sən mən efirə çağırdın. Mənim gözəlim, ne gözəlləşmişsin? Güzel idiniz də. Yox, çox uzun uzun idiniz. Bəli, məncə də, hamı da gözəl. Nə gözəlsin, Gülyaz xanım. Allah sizə həmişə var eləsin. Amin, amin. Həmişə belə. Bəli, bəli, bəli. Dostlar ayrılmazlar. Dörd dost öldürür. Dörd yoldaşıq biz. Bir deyil, artıq bir Mama. Gün atmıntı. Bağlarımın başı qara, gözlərimin yaşı qara. Aman, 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 aman. Aman, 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 aman. Bu cümləni görmüşüm, bir görüşüm, boşu qorum. Aman, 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 aman. Yine ortam.